Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Azerbaycan Ermənistanı Azerbaycana ve onun əhalisine karşı təxribatlarını dayandırmağa çağırır. Konkret AS haber verir ki, bu barədə Azerbaycan Xarici İşlər Nazirliyinin Avropa İnsan Hüquqları Məhkəməsinin müvəqqəti tədbirlər haqqında qərarına dair şərhində bildirilir. Qeyd edək ki, dekabrın 21-də Avropa İnsan Hüquqları Məhkəməsi Laçın yolu ilə bağlı Ermənistan-Azərbaycana qarşı işində müvəqqəti tədbirlər haqqında qərar qəbul edib. Azərbaycan Xarici İşlər Nazirliyi bəyan edib ki, AİHM-in qərarı üç tərəfli bəyanata uyğun olaraq, xüsusilə Laçın dəhlizi ilə hər iki istiqamətdə hərəkət edən şəxslərin, nəqliyyat vasitələrinin və yüklərin təhlükəsizliyi ilə bağlı Azərbaycan tərəfindən verilən zəmanətləri təsdiq edir. AİHM-in qərarı həmçinin Rusiya sülh məramlı kontingenti tərəfindən yol boyu nəqliyyatın tənzimlənməsi üzrə ötəliklərin yerinə yetirilməsi, o cümlədən humanitar və tibbi yardımların keçməsinə şərait yaradılması səbəbindən Azərbaycan hökumətinin Laçın dəhlizindəki vəziyyətə nə dərəcədə nəzarət etdiyini mübahisəli olduğunu və aydın olmadığını qeyd edir. Dəfələrlə müxtəlif kütləvi informasiya vasitələrində Beynəlxalq Qızıl Xaç Komitəsinin və Erməni Təcili Yardım Maşınlarının Laçın yolu ilə sərbəst və təhlükəsiz keçdiyinə dair video sübutlar yayımlanıb. Beləliklə, müvəqqəti tədbirlər haqqında qərarda göstərildiyi kimi, Ermənistanda tibbi müalicəyə ehtiyacı olan ağır xəstələrin təhlükəsiz keçidi təmin edilib. Azərbaycan hökuməti Azərbaycan ərazilərində hərəkət azadlığı ilə yanaşı, Ermənistan tərəfindən Azərbaycanın təbii sərvətlərinin qeyri-qanuni istismarı, habelə, onların Laçın yolu vasitəsilə daşınmasına etiraz etmək məqsədi ilə Laçın yolunda toplaşmış dinc etirazçıların hüquqlarına da zəmanət verir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.